deyəndə mən şəxsən öz tərəfimdən çox məlumatlıyam Kamran Yunis haqqında. Amma mən bunu ötən verilişlərimdə də qeyd eləmişəm. Nə yazıq ki, bizim çox istedadlı, çox xarizmatik aktyorlarımız var ki, nədənsə bunu tamaşaçılarımız, bunu çox ağır acı ilə deməliyəm, çox tanımırlar. Bundan da artıq tanınmağa layiq istedad sahibi Kamran Yunis. Dediklərimlə razısınız yoxsa? Bəlkə sizin öz günahınızdır ki, tamaşaçılar sizi yetərincə görmürlər. Düşünməyin ki, verişə Florxan pessimist notlarla başlayır. Əsla, elə deyil. Əstağfurullah. Hər şey qabaqdadır, hər şey qarşıdadır elə, amma bir sual. Həqiqətən də çox xoş notlardır. Aktyor Kamran Yunis 5 dekabr 1974-cü ildə Bakıda anadan olub. Yux teatrında çalışıb. Bir neçə beynəlxalq film festivalının iştirakçısı olub. Kamran Yunis yenə o bağ olaydı. Oyun, İtkin Pay, Hökümdarın Taleyi, Muğamat Var Olan Yerdə, Sübhün Səfiri kimi filmlərdə rol alıb. Tamaşaçı onu istənilən obrazı özünə məxsus yaratmaq bacarığı ilə tanıyır. Yəni, əslində qalanda güya ki, minor ovqat da nəsə dediniz, amma əslində major bir ovqat yarandı. Əslində, güya, nəsə, mənfi tərəfini demək istəyir, əslində, məni biraz daha yüksəklərə qaldırdınız. Bəlkə də Kamran Yunis dediyiniz qədər, əstəğfurullah, mükəmməl sənət sahibidir. Bəlkə də, amma mən öz-özlüyümdə bunu belə qəbul edə bilmirəm biraz. Çünki, bilirsiniz, nə qədər ki, cavan idim, institutu oxuyurdum, institutu bitirəndən sonra Azərbaycan Dövlət Yux Teatrında çalışırdım. Hə, o vaxtlar mənim biraz təkəbbürlü dövrüm idi. Yəni, bu da əslində qalanda normal bir şey idi ki, insan düşünürdü ki, burada mənə Bağdatda kör xəlifə. Amma zaman-zaman insan məhkumdur, böyüməyə məhkumdur. İnsan nə qədər böyüyürsə, bir zaman-zaman dərk edir ki, yox. Biz dünyanın harasına da geçsək, hansı məkanından, nöqtəsindən dünyanın seyrinə dalsa, biz yenə də üfüqləri görəcəyik, yenə də sonsuzluqları görəcəyik və sənət də eyni şeydir. Hər zaman sonsuz üfüqlər var. Bu mənada Kamran Yunis zərrə boyda, çox xırda, çox balaca bir sənətçidir. Bu sizin təvazukarlığınızdır. Mən bunu sizin elinizdən ala bilmərəm. Amma mən dediyim tamam başqa bir şeydir. Siz məni yaxşı anladınız. Tamam başqa bir şeydir. Amma əslində qalanda Kamran Yunis kifayət qədər filmlərə çəkilib, kifayət qədər dəyərli obrazlar yaradıb. Mən bunu qorxmadan deyirəm, çünki sübutdur, yəni kimsə mənə sabah deyə bilməz ki, bunu nə haqqla dedin. Kifayət edər bir balaca arxivi eşələsilər. Düzdür, sizin yaşınız bir o qədər deyil ki, arxivi eşilməyə ehtiyac qalsın. Sadəcə, sosial şəbəkələr var, siz bilirsiniz ki, heç bir çətinlik yoxdur hansısa bir sənətçinin, hansısa bir aktyorun, rejissorun yaradıcılığını izləmək çətin bir şey deyil. Amma Vaqif İbrahim oğlu, mən bilirəm ki, bu ad sizin üçün nə deməkdir? Vaqif İbrahim oğluna qədər ki, dövr və ondan sonra olan dövr. Kamran Yunisin həyatında nə kimi dəyişikliklər oldu? Bugün artıq ustadım Vaqif İbrahim oğlu cismən dünyada yoxdur. Amma bu dəqiqə buradadır, ürəyimdədir. Bəlkə də ruhu buradadır, mənləndir, mənə xeyir dua verdi, bəlkə də o qapıdan içəri girəndə. Vaqif bəy mənə böyüməyi öyrətdi. Biz institutda daxil olanda bizə bir sual verdi, nəyi öyrənməyə gəlmişsiniz? Hərəmiz bir cavab verdi, inəm 11 tələbə idi. 3 gün, 4 gün bizi həqiqətən də öz təbirincə deyək, dıq elədi. Dəlilədir, sənətin sirləri, həyatın sirləri, nəm teatrın möcüzələri, ağlımıza gələn hər variantı deyirdi. Sonucda bizə bir cavab
bu sualın əsl cavabını verdi ki, biz əslində özümüzü öyrənməyə gəlmişik, özünü dərkə gəlmişik. Əslində nəinki sənətçi, əslində hər bir insan zaman keçdikcə, özünü dərk elədikcə, özünü öyrəndikcə o məqamda insan böyüyür. İnsan sənətin elə bir böyük sirləri yoxdur. Sən bu dünyaya gəlirsən, bu mənim subyektiv fikrimdir, sən bu dünyaya gəlirsən, ya artıq qurban olduğumdan ora o toxum, o rüşeyim, o matrisa deyilir, ora qoyulubsa, sən sənətçisən. Və artıq sən zaman böyüdücə sənin gözlərinə o ilahidən gələn sənətçinin ən özəlliyi, o sənətçiyə çox lazım olan o gözlərində sehir, onun görümündə olan sehir olmalıdır. Bunları Vaqif bəy mənə öyrətdi. Vaqif müəllim məni heç də nazlıya da öyrətmədi. Yəni, qrupda 11 nəfər idi və o Sumkanın hər dəfə mən bunu danışanda uşaqlar edirəm. O Remen tərəfinə yox, o dəmirlər ki, olan hissəsi vardı, onu ilə məni döyə-döyə öyrədirdi. Və hər dəfə də deyirdim ki, niyə vurursan, niyə axı mən bunu eləyirəm? Deyirsən, 100 eləyə bilirsən, amma eləyə bilərsən. Sən 100-ə qadirsən, sən 10 eləyəndə mən hirslənirəm. Və o qadir olduğumun müqabilində o qədər az eləyirsən ki, mən məcburam səni döyəm. Və bugün artıq mən hər gün, inanın ki, hər gün, hər saniyə elə bir an yoxdur ki, bax, o mənə deyən o zərbələr, o remenə, o qayışa görə mən hər gün onun ruhuna rəhmət diliyirəm. O vaxtlar bu sizə pis təsir eləmirdi? O vaxt mən bunu beynimlə dərk edirdim, ruhumla, mənliyimlə, bütün fiziyoloji orqanikamla dərk eləmirdim bunu. Amma artıq mən nəinki bunu dərk edirəm? Bu artıq mənim varlığıma çöyüb ki, mən bugün, bax, əynimdəki bu kostyum, bu şalvar, bu filan, nə varsa, bu əslində birinci atama, anama borcluyamsa, ikinci, bəlkə də ən əsas, o insanın ruhuna minnətdaram. Bir nüansı qeyd etmək istəyirəm ki, yəni, haradasa şikayət etmək sizin heç ixtiyarınız yoxdur nə barədə. Gözəl ustadınız olub, gözəl insanların əhatəsində olmuşsunuz, sizin yanınızda olublar. Bunun özü də böyük şərtdir, Kəmran bəy. Amma sizə bir sual vermək istəyirəm. Kəmran Yunis teatr üçün darıxmır ki? Kəmran Yunis teatrda yoxdur artıq. Teatrda deyil, bilmirəm, yaralı bir yerdir, bilmirəm. Deyəsin, mən bugün sizi incidəcəm. Amma ki... Çox qəşən sual olduğuna görə mən bir qurtum. Buyurun, buyurun. Çay süsmədən. Nəsə bu, mən sizin teatrda yaratdığınız obrazlara baxmışam. Onu da qeyd etmək istəyirəm, mütləq qeyd etmək istəyirəm ki, çox aktorların arzuladığı obrazları yaratmışsınız. Və onun üçün, teatr üçün darıxmamaq, yəni... Zəhmət olması bu barədə bir balaca açıqlama istəyirik. 96-cı ildə institutu bitirməyimə baxmayaraq, 1993-cü ildən artıq yurt teatrında çalışmağa başladım. Biraz ağır zamanlar idi, çətin dövrlər idi. Yəni, aktyorların sosial durumu o qədər də yaxşı deyildi. İndikindən fərqli idi. Mənfi tərəfə indikindən fərqli idi. Və o zamanlar teatrda bizdə gənclər və axsaqqallar pakaleniya təbəqələri var idi və elə bil ki, o axsaqqallar öz ailələrini saxlamaq üçün məcbur idilər ora-bura qaçsınlar və niyəsə görə həmin o estafet bizə verildi. Teatrın bir dönəmi vardı, biz o teatrı hər maniyələrdən, hər aşırımlardan keçirmək məcburiyyətində idi. Niyəsə görə bilmirəm, bəzən yükün çoxu hərdən yük olaraq demirəm. Niyəsə görə Vaqif bəy çox məni ağırlığın çox vaxt qoyurdu çiğinmə və bilirdi ki, görünür, daşıya biləcəyimə güvənirdi. Yəqin ki, sözsüz. Ola bilsin ki. Və hər dəfədə çox qəribə oyunlar oynayırdı.
dırnaq içərisində, sözün yaxşı mənasında. Qəribə oyunlar oynayırdı. Səhər-səhər gəlir, deyirdi ki, gecə yuxuda belə bir şey görmüşəm. Deyirdim, nə görmüşəm? Arada bilirdim ki, bu o deməkdir ki, yeni bir tamaşanın astanasındayım. Deyirdi, gecə yuxuda gördüm ki, sən İskəndərsən, öz də belə qəbirlərin arası ilə gəzirsən, iki dənə qəbirdir. Amma əslində qalanda bəlkə də bunları yuxuda görmürdü. Sadəcə təxəyyülü gedirdi. Rejissor təxəyyülü idi və istəyirdi belə olsun. Və provokasyon düşüncə vasitəsilə məni təhrik edirdi ki, biz bu işi görək. Heç vaxtda başlanğıcdan son dəqiqə kimi yanımda durmurdu. Niyəsə görə həmişə istəyirdi ki, mən rejissorluğuna məşğul olum. Mənsə əqidəmcə, mən elə gəlir ki, hər hansı bir sənət növü olur insan, nə ilə məşğul olur olsun, fərq eləmir. Allah yəqin keçər günahımdan. Mən elə gəlir ki, hansı sənətdə olursan ol. İstəyir operator ol, istəyir aparıcı, istəyir bənna, istəyir nə bilim işıqçı, nə olursan ol. O sənətin Allahı olmalısan. Əgər Allah ola bilmirsənsə, deməli sən o sənətdə yerin yoxdur. Mənim üçün həyatda ikinci olmaq nə istəməmişəm, nə... nə də üç üçün edəm. Niyə ki? Və o ağırlıqları çox layiqincə daşımağa çalışırdım. Çalışırdınız və ona görə teatrı tərk elədiniz, anlamadım. Yox. Belə çıxır ki, üstünüzə çox yük qoyulub. Yox, zaman-zaman, bax, İskəndərdə oynadım. Mən biraz tamaşanı qəribəliklərlə, biraz avantqard, biraz yeni poetikanın şərtləri ilə, yəni yeni psixosof poetikasının şərtləri ilə qurmuşdu. Biz tamaşıda İskəndərlə Şeyx Nəsrulla birləşdirdik. Çünki əslində qalanda istəyir Mirzə Cəlil, istəyir Şeyx Nəsrulla, istəyir Kefli İskəndər. Bunlar bir üç bucağın hərəsi bir tərəfidir. Əslində qalanda Mirzə Cəlilin ruhunda həm İskəndər, həm də Şeyx Nəsrulla vardı. Və heç bir düha, dahi, heç vaxt kənardan kiminsə həyatından heç nəyə yazmır. Teatrda yetərincə gözəl rejissorlar vardı. Yəni, Mikail Mikailov, Tural Mustafayev, Gümrah Ömər, kim. Amma mən güvəndiyim rejissorlar idi. Amma niyəsə görə bir tərəfdən həm teatra gedə bilmirdim. Artıq pul dalınca qaçmaq lazım idi. Mən o qədər də cavan deyildim ki, yəni... Atanın, ananın hesabına gəzim, fırranım, yox, onu da istəmirdim. İkinci tərəfdən də, yəni, artıq vaqibədən öyrəndiyimi öyrəndim. Küsdüz teatrdan? Yox, küsmədim, əstəğfurullah. Ona bənziyir, məncə. Mən ona bənzədim. Yox. Onu demək istəmişsin, məncə. Küsmək teatrdan küsmək olmadı. Bilirsiniz, hər bir şeyin, yəni bu stolun bir başlanıc nöqtəsi var, bir son nöqtəsi var. Heç nə bir mənalı deyil. Mən bu stonun üstündə qoyulan güldandır. Bunu bu tərəfini görürəm, o tərəfini görmək üçün mən gələ mütləq baxmalıyam, hər hərəni baxmalıyam. Tofi Talzadənin gözəl bir sözü var, deyirdi ki, bir tərəfdən baxma, fırrat bax. Fırrat bax. Bilirsiniz, teatrda indi biraz vəziyyət çətin olduğunu görəm, mən məcbur idim teatrdan gedməyə. Amma, yenə də deyirəm, yəni mən hazır idim ki, biz Vaqif bəyən dövründə gec saat 12-yə kimi işləyirdik. Bu mənada, hə, bəlkə də küsmədim, uşaq deyirəm, küsəm ya incəyəm. Amma içərdə haradasa bir şey var ki, hə, daha yaxşı olardı. Zaman-zaman düşünürəm ki, mən teatrda olsam daha çox xeyir verə bilərəm. Nəinki tutaq ki, dublyaj ya kiməsə dərs deməklə filanla. Çünki artıq içimdə o vulkan partlamaq istəyir. Mən onun ağzını çox məharətlə tutmuşam ki, o partlamasın. Artıq elə bir dövr gəlib. Çatıb Kamran Yunusun həyatında ki, o özü kimə söyrədir? Yəni, həmişə ömür boyu siz, Allah rəhmət eləsin, sağ olsaydı belə Vaqif İbrahim oğuldan düzdür. İnsan nə qədər öyrənsə bitmir, tükənmir, sözsüz, dəriyə kimi insanlarımız var, sənətkarlarımız var. Amma artıq Kamran Yunusun tələbələri var və çox gözəl bir missiyamız var, çox gözəl bir işlə məşğulsuz. Mən bunu qeyd etmək istəyirəm ki, bu çox sevindirici bir haldır. Mən
həmişə həsədlə baxırdım ki, axı niyə başqa yerlərdə, xarici dövlətlərdə, olsun Rusiyanın özündə bu rejissorluq, aktyorluq kursları var və orada kifayət qədər yüksək səviyyədə tədris olunan aktyorluq, rejissorluq sənətləri var və mən hər dəfə həqiqətən dedim ki, artıq vaxtı bizdə də olmalıdır. Azərbaycan Dövlət İncəsənət Universiteti var, çox gözəl bu var, amma bu hər şey demək deyil. Bunu kimsə razı ola bilər, ola bilməz, özü bilər. Amma ki, bu elə bir şeydir ki, çox vaxtında, məqamında olan bir şeydir və siz bununla məşğulsuz. Kamran bəy, mən çox dərin bir sual verdim. Özümü də biraz tərifləyim bu məqamda və sizin cavabınızı anlamışdan bir qısa reklam fasiləsinə ayrılaq və sizdən çox zəngin bir cavab istəyəcəm. Cavab deyir, görünən kəndə nə bələdçi. Bilirsiniz, tarixin gedişatı var. Tarix, zaman, bax, bu dəqiqə zaman keçir. Böyük Mirzə Cəlilin çox böyük də bir misalı var. Mən bunu hər zaman, hər yerdə çəkirəm. O şeylər ki, olmalıdır, elə də olmalıdır. O şeylər ki, olmalı deyil, deməli heç olmalı deyil. Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universiteti. Mənim yaralı yerim. Buyurun. Eşidək sizin yaralı məqamları. Bu yaxınlarda bir yerdə müsahibə verəndə mən bunu çox kəskin şəkildə baltaladım və haqqım var baltalamağa. Bəlkə də Kamran Yunis bir zərrədir. Azərbaycan mədəniyyətində, Azərbaycan tarixində. Birdən-birə insanın gəlirsən, bir məqama çatırsan, O məqamda sənə aktyor lazım olur və əlini atırsan, bu çürük, bu çürük, bu çürük, bu çürük, çürük, çürük. Və birdən fikirləşirsən ki, ayə, bu niyə belə çürüydür? Və bunun çürük olmasında zamanı mı suçlamaq, tarixi mi suçlamaq? Gözəl bir deyimdir, deyir ki, Qatır Məmməd filmində deyir ki, kimin malqarası qara yaradan əziyyət çəkir, deyir, mənim, deyir, malqaraya yaxşı baxmaq lazımdır, buna kəndxuda köpək olun inəsi. Bilirsiniz, hamını suçlamaq olar, amma orta məktəbi bitirib aktyor, Peşəkar sənət yanğısı ilə gələn abituriyent başqa dövlətlərin abituriyentlərindən xeyli fərqlidir. Başqa məmləkətlərdə İncəsənət Universitetinə, kino məktəbinə, kino ixtisasına gedən abituriyent artıq bilir hara gedir və artıq başlayır 5, 6, 7-ci sinifdən Stanislavski, Meyerhold, Danchenko, nə bilim, kim, Brecht filan hamısını gözdən keçirir ki, mən aktyor və yaxud rejissor və yaxud operator nəsə olmaq istəyirəm. Artıq İncəsənət Universitetində gələndə bizim tələbələrdən fərqli. Nədənsə anlayış olur. Mən bizim tələbələr suslayıb özümü kənara çəkmirəm. Düzdür, mən xalq teatrından gəlirdim, amma mənim də Stanislavskidən xəbərim yox idi. Mənim bəxtim gətirdi ki, Vaqif İbrahimoğlunun kursuna düşdüm. Amma bilirsiniz, İncəsənət Teatr İnstitutunun bir zamanlar müəllimləri, Azərbaycan teatr prosesinin əjdahaları, Ədil İskəndarov, Tofiq Kazımov, Mehdi Məmmədov, hansı ki, Azərbaycan mədəniyyətinə belə... Böyük hərflərlə nələrsə həkk eləyən insanlar. Yaxşı, bu deyək ki, Azərbaycan Dövlət İncəsənət Mədəniyyət Universitetində kim dərs deyir? Nədən dərs deyir? İncəsənət Universitetində gələn tələbəyə deyirəm ki, gəlir yanıma kastinqə və deyir ki, mən kinoya çəkilmək istəyirəm. Universiteti bitirib bu adam. Deyirəm, gəl bunu oyna.
Və başlayır məni təhqir eləməyə. Mən bunun xətrinə dəymişəm, deyirəm bunu oyna. Və danışdırıram, görürəm ki, qaşları tərəkəmə oynayır. Deyirəm ki, kino aktoru belə eləməz. Və başlayır yenə təhqir eləyir. Və sonucda qayıdırdı ki, mən aktor deyiləm, mən, amma yanıma aktor kimi gəlmişdi. Artıq məsləkin döndərdi, məsləyindən döndü. Deyir, mən rejissoram. Mən də o yadından çıxardır ki, mən Vaqif İbrahimoğlunun tələbəsiyim. Çünki Vaqif İbrahimoğlunun hər bir tələbəsi təkcə aktor deyil. Həm rejissordur, həm rəssamdır, həm musiqisini gözəl bilir. Hər şeydə zövqlü yaradıcı insanlar yetişdirirdi Vaqif bəy. Ta Fəxrəddin Manafovdan tutmuş, ta Kamran Yunisə kimi. Və qayıdır, deyir, mən rejissoram. Mən də deyirəm ki, rejissorsan, deməli, sən 5 il rejissor sənətini öyrənmişsən. Buyur onda, lütf elə kərəm qıl, mənə de görüm Stanislavskinin qayəsi nədir? Və başlayır, nimdaş bir sözdən deyir, yaşama məktəbi. Nə fitnə qalacaq, nə şər qalacaq, əsl kişilərdən əsər qalacaq. Çör-çöpü sahilə tullayır dəniz, dənizin dibində. Gövhər qalacaq. Bu dörtlük böyük Xəlirzə Ulu Türkündür və zaman-zaman bu adamlar təbii ki sıradan çıxacaq, dəniz bunları atacaq sahilə. Amma axı ömür gedir. Axı mən ətrafıma boylananda doğrudan da peşəkar sənətçilər görmək istəyirəm. Var, nə gözəl. Azərbaycan bu de, mədəniyyətimizdə, teatr kinomuzda Qurban İsmailov kimi, Qurban Məsimov kimi, İlqar Cahangirov kimi, Pərviz Məmməd Rızaev kimi, Rasim Cəfərov kimi, yəni çox böyük sənətçilərimiz var. Bu bir dalğadır, bu bir filandır, amma adam istəyir ki, 5-dir, qoy 10 olsun, 10-dur, qoy 20 olsun. Kamran Yunisin imici ona mani olmur ki, saçları çox gözəldir, çox xarizmatik bir imiciniz var, ancaq biraz bu barədə danışaq. Yəni, Azərbaycanda ya bizim incəsənətdə hər deyəndə belə bir qeyri-adi bir imici rast gəlməzsiniz. Sizə mançili törədir? Əvvəllər törədirdi. Əvvəllər törədirdi. Əvvəllər daha çox törədirdi. Bir dəfə bir tamaşada, Allah rəhmət eləsin, Həsən Ağa müəllimin zamanı idi. Tamaşa başlayanda mən zalın önündə əyləşmişdim, bardaş qrubu oturmuşdum. Tamaşadakı bizim gözəl rejissorumuz Əsgər Əsgərovun, bizim gözəl yazıcımız, şairimiz Kamal Abdullanın hərdən mənə mələk də deyirlər tamaşasıdır. Tamaşa başlayanda zaldan bir nəfər söz atdı. Mən nə deməyəcəm nə söz atdı, hər an çobut sözü idi. Deməyin, ehtiyacı yoxdur. Mən durdum, döndüm, baxdım. Yoldan gələn sənətçi kimi, mən o tamaşaya kimi artıq bir neçə nəfəri tamaşa zamanı söz atdığına görə döymüşdüm. Hətta, elə şeylər olur. Hətta, yəni yolda işlədiyimə görə, məndən əvvəllər Fəxrəddin Manafov bu misiyanı daşıyırdı və mən bunu eləyəndə hər dəfə, yəni Vaqif müəllim nəyəsə belə götürüb vururdu mənə, deyirdi, Fəxrəddin Manafov olub mənim üçün. Deməli ki, söz atdılar, mən döndüm, biraz ehtiyat elədim, əlimlə belə tüs elədim, yəni sakit deyəm. Bu tüs elədiyim adam özünə gəlmədi. Xoşuna gəldi ki, aktor məndən danışdı. Qeyradi bir şeydir. Qeyradi bir şeydir. Bu, üstündən bir 10 dəqiqə keçdi, bir də söz atdı. Bu, hər dəfə söz atanda 7-8 dənə xanımların xoş səsləri olan da xoş gəlir. 1, 2, 3, 4, 5, 6, hər dəfə deyirəm sakit, amma sakit dediyicə də mənim də səbir kəsası da olur. Səbir kəsam, səbir vedirəm, yavaş yürüdə olmaq istəyir. Birinci hissəni güclə bəlayla qutardım. Qutardım, pərdə bağlanla getdim rejissoru, ikinci rejissoru tutdum, dedim, o, bir də səsi gəlsə, mən pis hərəkət edəcəm. Bu, qoydu, oldu yaxşı, arxayın ol. İkincisi isə başladı, 15 dəqiqə həmin adamdan səs gəlmədi. 15 dəqiqə sonra bayaqçılarından daha belə bərri-bəzəhli, zəfəranlı istiyotlu bir söz gəldi. Kamran Yunus təbii ki, dözməyəcəkdi. Kamran Yunus qəşəncənə tərəf müqabillərinə bir dəqiqə dayanın deyib də düşdü zala, düz getdi həmin yerə çatdı. Qulaq yaddaşımla mən bilirdim harada oturub o. Zal o qədər görsənməsə də
Çatıb yanına çatandan qaqaşın belə yaxasından tutdum, qaldırdım yuxarı. Dedim, qaqaş, səni öldürürəm burada. Fulan, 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 fulan beş məkan. Və bu söz atmalar da ancaq saçma görə gəlirdi. Beşcə dənə cümlə deyəndən sonra təbii mental dəyərlərə görə artıq cavab verməyəcəkdi mənə. Və səs kəsildi. Mən gəldim, tamaşanı davam elətdirdi, oynadı, qutardı. Amma yenə də mental dəyərlər ucbatından mən bilirdim ki, o bir partlayış olmalıdır. O, yəni, mən basılmadım, mən sarsılmadım, o nəyisə onu eləməli idi. Tamaşanın qutarmağına 15 saniyə qalmış, o mənə daha kəskin bir də söz atanda. Mən də təbirimcə bu məsələni həll elədim. Bu söhbət getdi mənim böyüyüm, ustadım. Həsən Ağa Turabova da çatdı, Vaqif İbrahimoğluya da çatdı. Həsən Ağa Turabov hər zaman məni görən deyirdi ki, kimi tutdun, vur. Aha. Vur. Həmişə mənə deyirdi, vur. Mən isə o vaxta kimi heç kimi vurmamışdım. Amma o tamaşaçı zalında mən tamaşaçını vurdum. Ona çatanda mənə qayıt dedi ki, yavaş yavaş adam olursan. Allah rəhmət eləsin, deyilsin. Allah rəhmət eləsin. Demək ki, sizin üçün haradasa... Həyəndə o, indi maşın almışam deyə, artıq bir 7-8 ildə maşın sürürəm, maşında oluram deyə, əlləri çatmır mənə. Sadəcə maşından belə? Hə, artıq o cəmiyyət içində çalışır biraz az olaq. Cəmiyyət içində çıxanda da... Yox, artıq bir balaca, haradasa bir balaca düzəlmə gedir. Futbolçular da görürlər, filanlar da görürlər. Artıq mən də biraz öyrəşmişəm. Hə, o birisiz söz atmaqdan da söz atmağa fərq var. Bir görürsən, sevgidən söz atılır. Sevgidən olanda adama da xoş olur. Sözsüz. Bir də görürsən, yox, kin daşıyan, belə iğrənç xislətdən gələn bir şeydir. Onu hiss elədiyim andaca geri dönüb, o məsələni kəskin sürətdə eləmək imkanım var. Adi məsələdir, mənə bir gəlim ki, buradan tamaşaçılar da eşidənlər də bildi ki, Kamran Yunisi o barədə toxunmaq olmaz. Əsl, olmaz. Yaradıcı insan, aktor, ümumiyyətlə, sənətlə məşğul insanlar həmişə düşünürlər ki, hələ mən neyi nədim ki, daha çox, heç nə yoxdur. Mən bilirəm, nəsə bu his mənə tanışdı, amma hərdən bir çönüb arxaya baxanda görürsən ki, bir xeyli iş var. Kamran Yunis hansını eləyir? Deyir, hələ neyin edim ya? Arxaya baxanda bir xeyli iş var. Mən o işləri görmüşəm, ona görə yoxdur deyə bilməzsiniz. Amma gözləntiləriniz çox ola bilər. Bu sizin haqqınızdır, bir sənətkar kimi, bir yüksək potensiala malik aktor kimi və biz də gözləyirik. Əstəğfurullah, mən o qədər tərifləməyin. Mən tərifli eləmirəm, mənə də şər atmayın. Mən olanları deyirəm. Sadəcə, buyurun. Həqiqətən. Kamran Yunis, yəni, bayaq deyəcəkdim, yadımdan çıxdı, bunu qeyd edeyim, sonra yadımdan çıxdı, yön verin. Bir zamanlar bir Sovetlər Birliyi deyilən bir məkan vardı və biz çıxa bilmirdik. Bir sərhəddimiz vardı. Dünya bazarına, dünya arenasına, dünya kinosuna. Bugün isə artıq qapılar açılıb. Dünən mənim ustadlarım Stalkerə baxmaq üçün illərlə, aylarla kimlərsə baxacaqdır, baxacaqdır, gəl bunaca. Bugün isə artıq YouTube açırsan, tık, knopkanı bastın və artıq Stalker gözünün qarşısındadır. Bu mənada, bax, qapılar o qədər açıqdır ki, mən o insanların oyun tərzini görürəm, mən onların kamera qarşısında var olmasını, düşüncə tərzini görürəm və təəssüflənirəm həm onlar üçün, həm özüm üçün. Və deyirəm ki, nə üçün mənim məmləkətimdə apokalipsis kimi, filan kimi və yaxud Kamran Yunis hələ apokalipsis kimi, ya Patriot kimi, ya Stalker kimi, ya nə bilim, Akira Kurosawa'nın filmlərində kimi, ya bilirsiniz, o qədər, bayaq dediyim ki, üfüqlər o qədər böyükdür ki, o qədər uzaqda, sonsuzluqda elə üfüqlər var ki, insan o üfüqlərə gedmək məcburiyyətini duyur özündə, canında. Bu mənada Kamran Yunis zərrə boydadır və bu mənada Kamran Yunis hələ ki, heç nə eləməyib. Amma qaldı ki, filmlərə deyim də... Onda bir söz deyim, necədir orada? Necə zərrə tama qovuşmaq üçün özünü dərk etməlidir. Özünü dərk eləməlidir. Kamran Yunis özünü yəqin ki, dərk edib və tama qovuşmaq... Ola bilsin. Bu bizim
gözəl rejissorumuz Adil Azayın filmindən, yəni mənim oxuduğum cümlələrdəndir. Çox bəyəndiyim. Çox dəyərli, çox yəni... Bir də deyin, eşidək. Yox, deməyəcəm. O, kim bunu eşitməyəsə, qoy filmin özündə baxsın. Ah, filmə baxsınlar. Sirlər Dünyası, Qız Qalası, YouTube-da var bu film. Kamran Yunisin, oh, necə böyük səslənəcək, filmografiyası. Zəhmət olmasa, çox xərc edirəm. 1996-cı ildən başlamışam çəkilməyə. O vaxtlar bir əziz dostum Rövşən İskəndərov məndən xahiş elədi. Onun Sabah Yarazlı İmalatxanasında belə bir filmi çəkiləcəkdi, 36 kadr. Bax, 36 kadrdan başlanan filmlərim sonra yavaş-yavaş biraz böyüdü, genişləndi. Sonra mən 2000 filanıncı ildə, mən illər yadımda qalmır, 2000 filanıncı ildə NTV-nin sifarişi ilə ORT TN kanalında yayınlanan Drongo serialını, 12 serialı filmə çəkildim orada. Yəni, balaca deyən bərəm, böyük də deyə bilmirəm, bir kapitan Ağayev vardı. Yəni, tərəf müqabillərim çox mükəmməl sənət sahibləri idi. Yəni, mən orada İvar Kalnışla, Fəxrəddin Manafovla, Rasim Balayevla, Alisa Sudzilovskaya ilə, yəni rejissor Roizmanla işləyəndə mənim üçün mən çox böyük həyat təcrübəsi, sənət təcrübəsi keçdim. Mən artıq gördüm ki, kinonu əslində necə çəkərlər. Mən gördüm ki, əslində aktyorla münasibət necə olar. Mən bunları çox gözəl gördüm. Sonra mən Babək Şirin Sifətin, deməli, Rami filminə dəvət aldım, çəkildim və dostum, qardaşım Babək Şirin Sifət. Əqidə, məslək, dünyaya baxım bucağı eyni olan iki insan. Bəlkə də yanılıram. Mən bilən yanılmıram. İnşallah ki, yanılmarsınız. İnşallah ki. Və iş prosesində mənim üçün çətin idi. Çünki Babək bəy bəzən dil problemi yoxdur. O da azərbaycanlıdır, mən də azərbaycanlıyam. O İrandandır, mən azərbaycandanam. Amma görürdüm, elə bir söz deyirdi, mən onu anlamırdım. Və yaxud anlaşa məqamlarla. Sonucda film Ariyərsiyə gəldi və mən o məqamda anladım ki, mən nələr eləyə bilərdim. Amma nələrdən, nələri anlamamaq ucubatından... Nələri seləyə bilməyiz. Nəysə, anlaşıldı təbii ki. Və bu mənada Babək Şirin Sifətin filmi mənim üçün çox önəmli bir dövr idi. Və sonra həmin film dünyanın bir çox dövlətlərdə getdi, gəzdi, fırlandı. Hətta bir dəfə mən də Hindistanın New Delhi şəhərində, mən doldum festivalda, 5 günlük festivalda. Bu filmdə nümayiş olunurdu orada. Bu film orada açılış filmi idi, opening film. Mənə hamı deyirdi ki, bir gün orada film göstərilən gün sən olacaqsan Al Pacino, De Niro. Qadasını aldığım Kamran Yunus orada 5 gün oldu Al Pacino. Yox, elə Kamran Yunus olsun bizə kifayətdir. Yəni, mən... Yəni, bu təyin olaraq dediyim bir şeydir. Amma həqiqətən də mən dərk elədim ki, əslində aktyorə necə hörmət olunmalıdır. Əslində aktyor, bəli, əslində aktyor necə yaşamalıdır, aktyor necə və s. və ilaxırı, və ilaxırı. Oradan qayıdıb gələndə təbii ki, burada məndən heç kim müsahibə almadı, burada heç kim məndən maraqlanmadı. Halbuki, o film getdiyi məqamda dünyanın 250-yə yaxın dövlətində, qəzetlərdə böyük-böyük məqalələr çıxırdı bu film haqqında, nə bilim, Babək Şirin Sifət haqqında, Kamran Yunus haqqında və bu film də Qarabağ mövzusunda idi. Qarabağın ağrı acısından xəbər verən bir film idi. Nəysə, o zamanki anlaşılmazlıqlar. Babək Şirin Sifətdən sonra mən yenidən yenə İran filmində çəkiləsi oldum. Həsən Nəcəfinin filmində, İtkin Pay filmində.
Keçen de Qurban çok güzel bir söz vurladı. O deyir ki, mən hindi eski film çekirəm. Ağlamalı. Cəmaat ağlamalıdır. Dəyərli sənət yoldaşlarımdan işlədim. Qurbanla ilk dəfə idi ki, kadr, kamera qarşısına gəldik. Qurbanla işləmək böyük zövq. Qurban Azərbaycan kinosunun həm istəyir komediya, istəyir hər qatlı, çox şaxəli Azərbaycan aktyoru desəm, düşünürəm ki, yanılmaram. Necə olur ki, bu xarici görünüş, bunu mütləq qeyd eləməliyəm, bu vacib bir aspekt aktyor üçün, çox vacib bir, bu xarici görünüşdə, xaricdə bir aktyor olsa, onun istedadı o səviyyədə olmasa belə, bundan çox yüksək səviyyədə istifadə eləyib, bunu çatdıracaqlar cəmatı ki, bizdə belə bir istedad var. İstedad o səviyyədə olmasa belə. Mən bunu belə çox məsuliyyətlə deyirəm, bunun arxasında da deyanıram. Yəni, mənim buna haradasa, yəni incəsənətdən açıq başa çıxan adam kimi haqqım da çatır haradasa. Bu qədər istedadlı, bu qədər mən heç uzağa getmirəm. Sadəcə bir filminizə, Ramiyədə baxmışam, İtkin Paydan da olan parçaya baxmışam. Mən sadəcə Azərbaycanda çəkilən Son Hədd, Zalim İntiqam, iki serialı bədii film. Mənə elə gəlir ki, o filmə baxaraq, ürəyimdəkiləri deyim, məni doğrudan yer eləyir. Baxanda bilmək olar ki, Kamran Yunus nə səviyyədə, nə istedadda aktyordur. Həqiqətən çox mükəmməl bir obraz yaratmışsınız. Çox mükəmməl. Yəni, bu verilişdə bu söhbət olmasaydı, mən özümə bağışlaya bilməzdim. Həqiqətən, inanırsınız ki, mən o filmə birinci baxanda İnanmadım. Sözün açığı nə yazıq ki, mən də sizi çox geç tanımışam. Bu da bizim, yəni sırf mən özümə bunu günah saymıram. Yəni, nədənsə bu cürdür də. Ən istedadlılarımızı çox geç tanıyırıq. Mən o filmə baxanda sözün açığı çox təəccübləndim. Birinci dedim, yəni bu bizim aktyordur. Bu. Sonra dedim, yəqin haradansa dəvət eləyiblər. Bu mənim birinci düşüncələrim olub sizi birinci görəndə. Çox üzürlü sayın ki, indiyə qədər sizi tanımamışam. Yəni ki, əgər sizi mən ya qeydləri tanımayıblarsa, buna məsuliyyət daşıyan insanlar var. Onlar bəlkə utansınlar. Həqiqətən deyirəm, belə tam məsuliyyətlə deyirəm. O film kifayət eləyir ki, Kamran Yunusin filmlərə çəkilmək təkliflərinin ardı arası kəsilməsin. Niyə? Bu sual niyə? Qəşəng sualdır. İki ildə o sualı qoymuşam qarşımda. Cavab tapa bilmirsiniz. Bəlkə cavabı tapa bilmirəm. Əstağfurullah. Giləylənmirəm. Mən bayaqdan bəri təvazökarcasına çıxış eləyib də, sonunda iddialı bir cümlə də deyə bilərəm. Amma istəmirəm. Mənə yaraşmır. Mənim, ara sıra deyirlər ki, Kamran Yunus yekxanadır, filandır, beş məkandır. Yox. Bəlkə qorxurlar yaxınlaşmağa, siz ona görə çəkmirdir. Estağfurullah. Mən kimsəni yenidə necə sənətlərsə dediyiniz filmə qayıtmaq istəyirəm. Həyatımın dönüş nöqtəsi. Biz Adil bəylə zaman-zaman işləmişdik. Adil Azayla mənim çox sevdiyim, dəyər verdiyim, şəxsiyyətinə hörmət elədiyim bir insan. Ömrümdə tanıdığım şəxsiyyət, sənət üst-üstə düşməsi aspektindən, prizmasından mükəmməl bir böyük insan. Təəssüf ki, Azərbaycan mədəniyyəti hələ onun yerini dəqiqləşdirə bilməyib, amma dəqiqləşdirəcək. Yəqin ki, zaman hər şeyi yerinə qoyacaq. Bunun üçün yalnız və yalnız mütləq bir stəkan çay içmək lazımdır. Və bir zaman gəldi, biz Son Hədd serialına başladıq. Planlar tamam başqa cürdür. Hər səni mən bu barədə qətiyyən Ruslar demişkən, absolutna danışmayacağım. Neyse, olan nəticə göz qabağında oldu. Mükəmməl niyyətlərimiz vardı. Təəssüf ki, ya zəlzələdən, ya vəlvələdən bir yerdə proses dayanmalıydı və dayandı. Amma Azərbaycan mədəniyyətinə Adil bəy, Kamran Yunus, o cümlədən bizim gözəl istəyir qrimyorumuz,
Cəmilə xanım, bizim gözəl rəssamımız Tural, bizim gözəl musiqi tərtibatçımız Surxay, bizim səs rejissorumuz Bəkir Bəkirov, Nailə xanım, nə bilim, o qədər dəyərli insanların adlarını çəkə bilərəm ki, bu bir komanda idi. Komanda o qədər mükəmməl, mənəvi cəhətdən, sözün əsl mənasında o qədər zövqlü insanlar, təbii ki, bunlar bir şamın ətrafına yığışmışdı, bu da Adil Azay idi. Bəlkə kimsə içində deyəcək ki, Kamran Yunus Adil Azaya mət eləyir, əstağfurullah. Mən Adil bəylə az qala 20 ilə yaxında tanışam, sevgim də bəllidir, heç vaxt heç kimə mət eləməmişəm, eləmək niyyətim də yoxdur. Və bu sevgi olan yerdə, əgər bir yerdə sevgi varsa, bir yerdə o peşəkarlıq varsa, son hədd kimi peşəkar bir iş ortaya çıxmalı idi. Çox mükəmməl. Bəli, kəm kəsirlər, hər şeydə var, hər yerdə var. Kameraya baxıb deyəcəm, mən niyə görə bildim ki, o serial yaxşı alınıb? Çünki sənət yoldaşlarımın 98%-i demədi, Kamran Yunus, təbrik eləm, qəşəng iş alınıb. Bu çox böyük bir dəyər idi. Azərbaycan mədəniyyətində kimin işi yaxşı alınırsa, heç kimin səsi çıxmır. Amma çox sevinirəm. Pərvanələrin rəqsinə baxıram, deyirəm ki, nə gözəl, qoy işləsinlər. Narkotik satmırlar ki, baş kəsmirlər, maşını uğramırlar, kiminsə cibinə girmirlər, rüşvət almırlar, rüşvət vermirlər, binamusluq eləmirlər, filan eləmirlər. Yox, pis, yaxşı iş görürlər. Əlbəttə, bu artıq gedəcək mükəmməliyə. Bir Rövşən İsaq adlı bir şam var və onun ətrafında pərvanələr fırlanır, rəqs edir. Adil Azay var, özünün pərvanələri var. Orada tutaq ki, bir başqası, burada bir başqası və zaman-zaman da belə olacaq. Zaman-zaman belə olacaq və gələndə zalim intiqama bu Adil bəyin içimdə yarandı. Kamran Yunusu gördüm, orada prototip filan beş məkan yoxdur. O Kamran Yunusun içində olan o cür... Demək, Xəyyam Kamran Yunusun içində olan bir... Hər kəsin içində var. Kamran Yunus, Flora xanım, kim olur olsun, qardaşlar və yaxud rejissor ki, oturan bizi dinləyən hər kəs, tamaşaçılar. Hər birimizin içində ruh qatımızda bir cani, bir cəllad, bir sənətçi, bir ana, bir ata və hamısı var. Bugün Kamran Yunus ziyalılıqdan, böyük-böyük mənəvi dəyərlərdən, Aristoteldən, Lütfüzadədən, Deleuzdən, kimdən danışa bilər. Amma sabah əmir, müharibə başlayır. Kamran Yunus ən adi vətəndaş kimi o şineli əyninə giyinib, avtomat çiyninə salıb. Burada yox, sənətçilər kimi, müğənnilər kimi, bir-a bizim arxa cəbhəmizdə yox, orada. Bu vətən xilas olunmalıdır və bunu heç kim yox, mən eləməliyəm. Çünki yenə də Xəlil Rıza Ulutürk demişkən, məndən başlanır vətən, heç kimdən yoxa məndən. Bəlkə sizin ruhunuz, Allah rəhmət eləsin, sizin dayınız Xəlil Rıza Ulutürkün ruhuna yaxındır ki, siz belə... Ola bilsin ki, əsl kök də ondan nəsə deyir, bilmirəm, sözsüz. Bilmirəm, hər şey ola bilər. Bəlkə sizdə o bir balaca belə... İnqilabçılıq var ruhumuzda, düşünürsünüz? Yəni, ola bilər. Yəqin ki. Xəlil bəy deyim, Xəlil dayı deyim. Xəlil dayı deyim ki, normal. Xəlil dayı bizim bu yaş çatmağımızda bir barometr kimi hər zaman bizi, həyatımızı təyin və təmin edib. Həm də. Amma bu dünyaya bir kərə gəlirik. Və bu A nöqtəsindən B nöqtəsinə çatana kimi çox səhvlər eləyirik. Amma çalışırıq ki, az səhv eləyək, mən özümdən danışıram. Və o son nəfəsim çıxanda istəyirəm ki, daha çoxu desin, Allah rəhmət eləsin. 2-3 nəfər təbii ki, deyəcək ki, Allah günahlarından keçsin.
Bunsuz mümkün deyil. Çünki mən estağfurullah, peyğəmbər deyiləm, övliya deyiləm, amma niyyətim odur, istəyim odur. Mən bu dünyaya gəlmişəm, sənətimin Allah olmağa, işimin Allah olmağa və inşallah dünyamızın, dinimizin Allahı izin versə, icazə versə, mən o yola gedib ora çıxacam. Mən o Oscar'ı da, mən o Kan festivalını da, mən o Venetianski festivalını, mən bütün festivallara da istəyim budur. Əlbəttə ki. Gedib çata bilərəm, çata bilmərəm. Qarışqa gedir, deyirlər, ay qarışqa, hara gedirsən? Deyir ki, həccə gedirəm. Deyirlər, bədbəxt, sən buradan, Bakıdan, ora necəsə də ölərsən? Deyir, valla, ölsəm də o yolda öləcəm. Siz çox, əlbəttə ki, əsas niyyətdir. Bilmirəm, mən tam istədiyimi sizdən ala bildim, bilmədim. Vaxt, mümkün deyilsə siz, vaxt etibarilə, yəni insan var ki, çalışırsan, necə deyəsən ki, bu verilişi bir təhər ki, bir saati başa vurasan, amma elə sənətkarlar var, elə insanlar var ki, deyirsən ki, bu bir saata sığışmır, sığışmır sözün əsl mənasında. Yəni, mümkün deyil. Biz sadəcə hansısa bir məlumatları, hansısa bir istəklərimizi, Kamran Yunusun hansı bir tərəfini əgər tamaşaçılara çatdıra bildiksə, nə xoş mənə sözün açığı. Bilmirəm, verilişimizi yekunlaşdıranın axırında bəlkə Kamran Yunusdan bir şeir parçası almaq fikrim var. Düşünsün Kamran Yunus, mən də buradan öz fikirlərimi Kamran Yunusə bildirim. Deyim ki, zaman hər şeyi öz yerinə qoyur. Biz bunu istəsək, istəməsək. Zaman hər şeyi çox gözəl o bölmələr var, yerləşdirir. Hərdən biz özümüz də məhəttəl qalırıq. İstər-istəməz. Bu elə bir şeydir ki, bizi istəyənlər, istəməyənlər, sevənlər, sevməyənlər, onların buna heç bir təsiri olmur. Nə gözəl ki, olmur. Nə gözəl ki, yaradanın İşinə heç kəs qarışa bilmir. Nə gözəl ki, insan yaxşının qabağını ala bilmir. Nə gözəl. Və mən əminəm ki, Kamran Yunus bizim kino sənətində hələ öz çox gözəl obrazlarını yaradıb və dünya miqyasında Azərbaycanı tanıdacaq. Çünki mən haqq ədalətin olduğuna inanıram və əminəm ki, bu belə də olacaq və biz çox fəxrlə nə vaxtsa, hansı bir verilişdə yenə Allah qismət eləsə, ömür vəfa eləsə, yəqin ki, belə bir iş yenə də alınar və biz o vaxt çox rahat bir nəfəs alıb, deyərik ki, oldu. Əsas o da rahat nəfəs alaq, qalan hər şey düzələcək. Rahat nəfəs alaq, yox, yəni ki, oldu. Yəni, təşəkkür edirəm, çox gözəl idi hər şey, çox, mən istədiyim hər bir şey ala bilməzdim, mümkün deyil. Verilişimizi yekunlaşdırmaq istəyirəm. İstəmirəm, məcburam. Bir şeir parçasından. Baxmayaraq ki, mən bayaq dediniz, mən bunu heç vaxt heç yerdə demirdim, gözləmirdim də. Gözləmirdim, siz deyəcəksiniz ki, mən kiminsə bacısı olayım. Sizi Kamran Yunus kimi tanıyırlar, elə tanımırlar. Amma Xəlirzadan bayaq iki dəfə nələrsə dedim, ona görə Xəlirza mənim ürəyimdə, nəinki ürəyimdə, damarlarımda, iliyimdədir. Amma mənim çox gözəl sevdiyim şairlər var. Mənim məmləkətimin nə gözəl ki, Xəlirzası, Məmməd Arazı, Ramiz Rövşəni, Vaqif Bayatlı Odəri, Kamal Abdullası və s. və s. və s. Adlarım çəkdiklərim, adlarını çəkdiklərim mənim üçün böyük bir adını tapmadım. Adı yox deyilə şey. Vaqif bəydən çox sevdiyim, çox sevdiyim misralar var. Dünyanın ən varlı adamı Ola da bilmərəm. Olmaq da istəmirəm. Mənim üçün ən böyük dünya varı qapı pəncərəsi açıq, üzü, gözü gülər bir alaçıq. Dünyanın ən güclü adamı ola da bilmərəm. Heç olmaq da istəmirəm.
Çünki istəmirəm bir kimsə mənimlə qorxuda bir kimsəni. Mən səni hamıdan çox sevə də bilmərəm. Sevməyi də istəmirəm. Çünki ancaq yalandan sevənlər hamıdan çox sevirlər. Mən səni sevmək istəyirəm. Astaca. Sakitcə. Balaca bir quşcuğaz öz balaca yuvasına qısılan tək. Səni sevmək istəyirəm. Təşəkkür edirəm. Bu qədər. Başqa sözüm yoxdur, verilişimiz bitdi. Sağ olun, uşaqlar. Təşəkkür edirəm. Təşəkkür edirəm. Çox sağ olun, uşaqlar.